Ünlanım, montaj var. Gel, atanam da görüşsün. Gel, gel. Gel yakınlarda, gel bir ufak. Sen yaz. Seni o sözümü yedirteceğim sana. Seni o sözümü. Sakit ya, ne yapayım? Sakit. Boşalım ben müdahaleyim. Sen yaz mısın? Siz gelip kızınızı istemiyorum. Siz bağlamışsın mı? Benimle gelip bağlamışsın. Her şeyden doğal var. Benimle gelip bağlamışsın. Siz için asaktır. Ay Allah. Biz de bağlı değil miyiz? Yok, valinin olsa hele demez. Siz al. Sen işte kalli etmişsin. Her şeyden doğal. Sen sana ne ya? Sen ne vermezsen? Sen kutabiket oturuyorsun. Sen ne rey anlayamazsın. Sakit ol. Lafinam sen yazıp verersen. Başa şu an. Senin ne şartı veririm? Yazı verersen, gör evi vermezsen. Başa düştü o. Veririm. Sağ çıkın. Ne gözümü gördüğümü yazacağım. Sen gördüğümü yazdınsa yazarsan da. Ya sağ çıkın. Sen budur uşağı. Şeret yaratırsın uşağı. Niye ben uşağına sen görüştüm? Şirin bir de görüştüm. Şirin uşağı 10 yaşlı uşağı. Şirin sen atan bu da uşağı sahibi var. Ben gördüm. Al. Sen bırakacağım gelip görersen. Git atayla, hoşuma gelmezse getirip kaytaralım. Bildim ya, atan besin. Bunları kayak edelim sizden. Başa düşürüm. Ya uşağı başlarına gidelim. Bu da senin atan, başkası dönsün ki. Kızım başkası dönüyor. Anam başkası dönüyor. Bir saç söhbet et, niye almıyorsan? Vermiyor sen, hiç kim vermiyor. Saçlı söhbet et. Sen de böyleyimde, alın başkası dönüyor. Buradan tutmadığımız birine para versinler. Yakışı olar şu an. Tanıyasın da, hoşuna gelmesen. Tanıyacağım, tamam olur. Cenab-ı Allah'ın kızlarım, biraz söhbet edin. Mamamı isterim. Söhbet edin de. Ha, mamanı size kalk yakışın, mamanda kalırsan, biraz söhbet edin. Yok, mamam. Söhbet edin de, kalırsan gene mamanda.
Gene qalırsan babanda, kızım. Anam. Başa düşürüm, bir daha söhbət edildikdə balam. Uşağı da belə fərq edilir. Yox, narahat olma. Heç kim sənə alma. Heç kim sənə bir dənə qulaq as mənə. Qız bir ya. Qulaq as. Yaxşı, bir yaq prosto dedik, bir atanla görüş. Bəlkə atan istəyirsə, sən mənə bax. Gedirsən atayla 2 günlük. Yox, 2 günlük. Gedmirəm. 1 günlük. Xahiş edirəm. Mən də xahiş edirəm. Mən də sənə xahiş edirəm. 1 günlük. 1 günlük get atanın yanına. Su verin də bu uşaq. Bir dənə su gətir. Oradan su dənə. Qalətdən oradan bir sən su gətir uşaq. Əyləş, əyləş. Əyləş, əyləş. Əyləş, əyləş. Hamı məhkəmə qərarları, bizlik bir şey yoxdur. Mən bir şey yaxsın da edirəm. Bizə xoşdur ki, bizə də xoşdur. Kes, kes. Əvəz, otur. Artıq şey lazımdır. Sən gəl uşağınla məşğul. Sən sütraq söz söhbətini yaxşıdır. Əyləşin də xanım, əyləşin, heç kim almır. Qoy, bir dənə su iç qızım. Söhbət edək. Bir yaxda alırdım. Haycan? Bir yaxda alırdım mənə. Almırdı. Atayla görüş də sən. Sən bizə kömək eləmirsən, biz də səni məcbur alırız. Baxdan səni görməyə gəlir, səni içirə bir şey yaxşı. Anam deyilər. Sən ama indi bax eləyirsən ki, maman manisini, xalan manisini itirədir. Mamanı indi məsuliyyətə cəlb eləyə bilərik. Həbsə getsin mama. Getməsin. Mən də istəmirəm. İstəmirsən ona görə get bir günlük atana. Yox, gedmirəm mən. Sən onda getmə. Mənim qərarım qətidir. Sənin qərarın qətidir, onda anan tutulacaq. Allah Allah, eləmiyəm. Kim istəyəm? Heç kim istəməz. Su iç qızım, su iç. İstəmirəm, tutulacaq. Yox. İstəmirəm, tutulacaq. Bir saatlik gedirsən atıya qızım, razılaşaq. Bir saatdən sonra bir yerdə gedirəm. Yaxşı, maman da gedir səndən. Yox. Hə? Maman da getsin. Anamla ödəmizdə qalmaq istəyirəm. Gedin bir gündə atan gildə qalır. Atan yazıq deyil, o sən istəmir. Yox. Dedi də uşaq. Ya yaxdım, qalda. Yüzünə şansın, gəlin üstün. Çox yapıyam üstün. Qalda nə olur? Cənab otaqdadır. Hakim olmalı. Sən yaxşı olur görmüşəm bu gün. Oldu. Mən nə yaxşı olmuşam sənə? Mən çox sağ. Sən mənə çox yaxşı olurlar. Sən mənə nə edirsən? Yox, sən bura razborku yeri deyil. Bir də bura razborku yeri deyil. Bunu ağzına yumur. Başa sən sakit, sakit ki, sakit. Uşaq öldürməz bura gəl. Nə istəyirsən? Bir də bura gəl. Anan deyil. O sənin anan deyil. Anan deyil. Bura gəl. Bir də söz de. Bir dəqiqə, bir də söz de. Qulaq az mənə. Qızım, yığıb gətirib də dalınca. Özünün məşbətə, mənim məşbətə olursun. Uşaq sözün dildi, öldürəyir. Öldürün, mənə bu anamla ayırmıyor. Biz bir tatlı olsa. Ne istəyirsiniz? Uşaq sözün gəlirəm. Nə saçlıyorsunuz? Qardaş, məhkəmə qətnaməsi var. Sənin ardın deyil. Necə olur? Bu gitmirsən, necə elə öldürəm? Onun məhkəmə qətnaməsi çıxarmamışdan qabaq məsələ qaldırılmalıdır. Məhkəmə qətnaməsi Azərbaycan Respublikasında məcburidir.
Məcburidir, tut onların uşağını bağla. Mənim vəzifəm deyil, göstəriş vermə. Sən öz işinlə məşğul. Mən öz işimi müdafiə edim uşağı. Elə də müdafiəni bacardığım çərçivədə elə. O çərçivədə kim vəsilə şikayət yazsın? Kimdən? Səninlə. Mənə? Yoxsa sən yerə yetirmisən deyir. Harda, hana vaxt istəyirsən yazırlar. Uşaq uzaq deyil. Uşaq inspektordur. Uşaq müdafiə edilməlidir. Uşaq danışır da. Mən müdafiəni bacarıram. Sən sən uşaq mələkinə sən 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 sən. Heç nə söz gəlmir. Gəl sən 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 sən. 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 Bırak!